Hörmətli cənab başnazir, hörmətli xanımlar və cənablar, ilk növbədə cənab başnazir dəvətə və qonaqpərvərliyə görə sizə təşəkkürümü bildirmək istəyirəm. Tbilisi şəhərinin bu gözəl, füsünkar təbiətə malik olan Güşədə olmaq mənim üçün çox xoşdur. Və burada yaradılmış şərait də göz oxşayır. Və cənab başnazirlə söhbət əsnasında mən qeyd etdim ki, Gürcüstanın bütün ərazisi çox gözəldir və təbiət nöqtəyi nəzərdən və ən böyük gözəllik və ən böyük sərvət Gürcü xalqıdır. Və biz iki lider kimi ölkələrimiz və xalqlarımız arasındakı dostluq, qardaşlıq əlaqələrini gücləndiririk, möhkəmləndiririk. Öz səylərimizi əsirgəmirik və cənab başnazir qeyd etdiyi kimi bizim ənənəvi görüşlərimiz bu məqsədə xidmət edir ki, ölkələrimiz bir-birinə daha yaxın olsun, xalqlarımız daha da sıx bir-biri ilə dostluq etsin. Əsrlər boyu bizim xalqlarımız mehriban, qonşuluq və dostluq şəraitində yaşamışdır. Bugün də bu belədir və bu həm ölkələrimiz üçün vacibdir, eyni zamanda bölgə üçün, o cümlədən ilk növbədə Cənubi Qafqaz üçün çox vacib olan bir şərtdir. Fürsətdən istifadə edərək, hörmətli cənab başnazir, Ulu Öndər Heydər Əliyevin xatirəsinə Gürcüstan hökuməti və xalqı tərəfindən göstərilən hörmətə görə sizə təşəkkürümü bildirmək istəyirəm. Qeyd olunduğu kimi bu il, il boyu Heydər Əliyevin 100 illiyi qeyd edilir Azərbaycanda, bir çox ölkələrdə, o cümlədən Gürcüstanda və bugün burada nümayiş etdirilən sərgidə bir şəkil diqqətimizi daha çox cəlb etdi. Heydər Əliyev və Eduard Şevardnadzenin şəkilidir. Onların dostluğunun çox böyük tarixçəsi var. Sovet dövründə onlar bir-biri ilə sıx təmasdaydılar. Və o vaxt Sovet Gürcüstanın, Sovet Azərbaycanının rəhbərləri kimi o vaxt xalqlarımızı daha da birləşdirmək üçün böyük səylər göstərmişlər. Və bu iki parlaq şəxsiyyət Sovet dövründə də fərqlənirdi öz istedadı ilə, öz cəsarəti ilə və öz xalqlarına olan bağlılığı ilə. Və tali elə gətirdi ki, təxminən eyni vaxtda onlar müstəqil Gürcüstana və müstəqil Azərbaycana rəhbərlik etməyə başlamışlar. Xalqlarımız üçün ən ağır dövrdə o acı və ağrılı günləri biz xatırlayırıq və məhz onların liderliyi sayəsində həm Gürcüstan, həm Azərbaycan inamla müstəqiliyə doğru addımlamağa başlamışdır. Və məhz onların fəaliyyəti nəticəsində müstəqil Gürcüstan, müstəqil Azərbaycan inkişaf etməyə başlamışdır. Biz bugün onların davamçıları, onların yolu ilə gedirik. Təbii ki, bugün Gürcüstan və Azərbaycan qat-qat daha inkişaf etmiş ölkələrdir. Ancaq çağırışlar demək olar ki, eynidir, problemlər eynidir. Cənubi Qafqazda hələ ki sülh tam bərqərar olunmayıb və bugün cənab başnazirlə söhbət əsnasında o cümlədən bu məsələdə toxunduq. Cənubi Qafqazda sülhün bərqərar olmasının vaxtı çatıb və biz başnazir qeyd etdiyi kimi hər zaman bir-birimizin ərazi bütövlüyümüzü, suverenliyimizi dəstəkləmişik və dəstəkləyirik. Bütün beynəlxalq təşkilatlarda bu və digər xalqlarımızın maraqlarını əks etdirən məsələlərdə bir-birimizi dəstəkləyirik və bir-birimizin yanındayıq. Və ölkələrin ərazi bütövlüyü beynəlxalq hüququn fundamental prinsipidir və ərazi bütövlüyün pozulması qəbul edilməzdir və Azərbaycanın bu məsələ ilə bağlı mövqe bir mənalıdır. Biz bugün eyni zamanda Ermənistan-Azərbaycan normallaşma prosesinə də toxunduq. 3 il bundan əvvəl 2-ci Qarabağ müharibəsinin nəticəsində
Azərbaycan öz ərazi bütövlüyünü bərpa etmişdir. Keçən ay bütün ölkə üzrə suverenliyini bərpa etmişdir. İndi isə Ermənistanla Azərbaycan arasında imzalanacaq sülh müqaviləsi üzərində biz fəal çalışmalıyıq və əgər biz buna nail olsaq, mən buna ümidliyəm. O zaman Cənubi Qafqazda tamamilə yeni bir siyasi vəziyyət yaranacaq. Cənubi Qafqaz ölkələri əməkdaşlığa üçtərəfli formatda başlaya bilərlər və bir çox sahələr üzrə əməkdaşlıq çox uğurlu ola bilər. Nəqliyyat, enerji təhlükəsizliyi, ticarət, qarşılıqlı sərmayə qoyuluşu, bütün bu mümkündür. Sadəcə olaraq biz bundan məhrum idik. Ona görə ki, Azərbaycan uzun illər işğal altındaydı və təbii ki, bu vəziyyət imkan vermirdi ki, normallaşmaya doğru addımlar atılsın. İndi məqam gəlib çatıb və hesab edirəm ki, bu şansı əldən vermək böyük səhv olar. Bildiyiniz kimi bugün bir neçə ölkə və eyni zamanda bəzi beynəlxalq təşkilatlar Ermənistan və Azərbaycan arasında gedən normallaşma prosesində öz dəstəyini göstərməyə çalışırlar. Biz bunu alqışlayırıq. Əgər bu bir tərəfli deyilsə və qərəzli deyilsə, əlbəttə istənilən vasitəçiliyi və yardımı biz qəbul edirik. Ancaq mənim fikrimcə ən yəni düzgün seçim və həm tarixi əlaqələri, həm coğrafi faktoru nəzərə alaraq, əlbəttə ki, bu sahədə Gürcüstan ola bilərdi və mən cənab baş nazirə minnətdaram ki, o da bu sahədə mümkün olan vasitəçilik imkanlarını ortaya qoyur. Hesab edirəm ki, biz buna hazır olan ölkə kimi Ermənistandan da eyni yanaşmanı gözləməliyik və əgər Ermənistan tərəfindən də razılıq olarsa, dərhal bizim adiyyəti qurumların rəhbərləri Gürcüstanda həm iki tərəfli, həm üç tərəfli görüşə gələ bilərlər. O ki, qaldı bizim digər sahələrdəki əməkdaşlığa, cənab baş nazir artıq qeyd etdi, həm enerji, həm nəqliyyat sahəsində çox böyük planlarımız var. Əlbəttə ki, böyük uğurlarımız var. Həyata keçirmiş layihələr haqqında hesab edirəm ki, danışmaq əbəsdir, bunu hər kəs bilir. Onu sadəcə olaraq demək istəyirəm ki, bizim birgə həyata keçirdiyimiz enerji və nəqliyyat layihələri bugün bir çox ölkələrin enerji və nəqliyyat təhlükəsizliyinə xidmət göstərir. O ki, qaldı gələcək planlarımıza, burada da bir mənalı əməkdaşlığın dərinləşməsinə hesablanmış gündəlik vardır. Biz böyük məmnuniyyətlə Gürcüstanın yeni infrastruktur layihələrinin yaranmasında iştirak edə bilərik. Bugün biz Anaklia limanının inşaatı ilə bağlı fikir mübadiləsi apardıq. Bildiyiniz kimi Azərbaycanın Gürcüstanın Qaradəniz sahilində Kulevi limanı var. O limanın genişləndirilməsi əlbəttə ki, əməkdaşlığımızı daha da gücləndirəcək. Təbii ki, Bakı-Tbilisi-Kars dəmir yolunun aşırma qabiliyyətini 5 dəfədən artıq artırılması və yaxın gələcəkdə fəaliyyətə başlaması da əlbəttə ki, orta dəhlizin güclənməsinə xidmət göstərəcəkdir. Energetika sahəsində ənənəvi sahələrdən başqa bugün bizi birləşdirən yaşın enerji dəhlizi layihəsidir. Burada da biz yenə də Gürcüstan və Azərbaycan iki qardaş ölkə Avropa ölkələri ilə sıx əməkdaşlıq edirik və yaxın aylarda bu layihənin texniki iqtisadi əsaslandırması hazır olacaq. Ondan sonra əminəm ki, konkret işlərə bir start verə bilərik. Böyük sərmayə qoyuluşu nəzərdə tutulur və beləliklə yaşıl enerji dəhlizi, enerji kabeli inşa edilərək həm bizim, həm də ki, tərəfdaş ölkələrin enerji təhlükəsizliyini gücləndirəcək.
Bir sözlə, bugün Gürcüstan və Azərbaycan tərəfindən birgə və digər qonşu ölkələrlə birgə icra etdiyi layihələr böyük məna daşıyır. Təkcə Cənubi Qafqaz regionu üçün deyil, böyük mənada Avrasiya qitəsi üçün və biz buna hazırıq. Bizdə həm güclü siyasi iradə var, artıq yaradılmış güclü infrastruktur var və ən əsası, əsas amil Gürcüstan-Azərbaycan dostluğu, strateji tərəfdaşlığıdır. Və sözümün sonunda bir məsələni də qeyd etmək istərdim. Mən Gürcüstana tez-tez gəlirəm və hər dəfə gələndə Gürcüstanın yeni bir güşəsi ilə tanış oluram və hər dəfə həm bir daha Gürcüstanın gözəl təbiətinə heyran oluram. Eyni zamanda Gürcüstanda gedən tərəqqi prosesinə də çox böyük maraqla baxıram və sevinirəm. Cənab Başnazirin rəhbərliyi ilə Gürcüstan inamla inkişaf edir. Gürcüstanda ictimai-siyasi sabitlik tam bərqərar olunub. Bu sabitliyin mənbəyi Gürcüstanda yaşayan vətəndaşların hökumətə olan dəstəyidir. Və bu sabitlik və hökumətin aydın gələcəyə yönəlmiş baxışları imkan verir ki, bir çox önəmli layihələr icra edilsin, imkan verir ki, həm iqtisadiyyat artsın, infrastruktur layihələri icra edilsin və insanların rifah halı ildən ilə qalsın. Biz Gürcüstanın dostu kimi buna ürəkdən sevinirik. Əldə edilmiş nailiyyətlər münasibəti ilə sizi, Cənab Başnazir, bütün bizim Gürcü qardaşlarımızı təbrik edirik və bir daha qonaqpərvərliyə görə təşəkkürümü bildirərək, Cənab Başnazir, sizi Azərbaycana dəvət edirəm. Təşəkkür edirəm.